Əzəli və əbədi torpaqlarımızın yağı tapdağından xilas edilməsində cəsur, qorxmaz dənizçilərin də xidməti az olmadı. Vətən müharibəsi başlayanda əli silah tutan bütün dənizçilər ön cəbhəyə can atırdı. Diqqətinizə təqdim elədiyimiz Hər Biri Qəhrəmandır kitabı da Vətən müharibəsi günlərində dənizçi geyimini əskər və ya zabit forması ilə əvəz edən, müstəqil Azərbaycanın ərazi bütövlüyü üçün canından və qanından keçənlər və keçməyə hazır olan dənizçilər haqqındadır. ASKO-nun təşəbbüsü və dəstəyi ilə ərsiyə gələn Hər Biri Qəhrəmandır kitabı Ulu Öndər Heydər Əliyevin siyasi kursunun layiqli davamçısı Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin və 1-ci Vitse-Prezident Mehriban xanım Əliyevanın qələbə və şəhidlər haqqında dəyərli fikirləri ilə açılır. Ön söz əvəzi adlı yazı qələbənin dövlətimizin və xalqımızın taleyində oynadığı tarixi roldan, əzəli və əbədi torpaqlarımızın yağı tapdağından xilas edilməsinə cəsur, qorxmaz dənizçilərimizin könüllü qoşulmasından bəhs edir. Kitabın ilk Vətən candan şirindir bölməsində müstəqil Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən 9 qəhrəman dənizçinin qısa, lakin çox şərəfli həyatı ilə yaxından tanış ola bilərsiniz. Kitabın düşmənə qan udduran dənizçilər bölməsində ASKO-da çalışan və 44 günlük haqq savaşımızda yağını yurdumuza soxulduğuna peşman edən, müqəddəs üç rəngli bayrağımızı erməni işğalından azad etdikləri yaşayış məskənlərimizdə iftiharla dalğalandıran igidlərimizin hünərindən söhbət açılır. Öncə Vətən dedilər bölməsində Azərbaycan Dövlət Dəniz Akademiyasından. Əvvəl Zəfər, sonra Səfər bölməsində isə Azərbaycan Dənizçilik Kollecinin məzunları və ya bu təhsil ocaqlarında oxuyan igid gənclərimizlə yaxından tanış ola bilərsiniz. Bir sözlə, dənizçi şəhidlər, dənizçi qazilər və dənizçi müharibə iştirakçılarının həyat və döyüş yollarından bəhs edən Hər Biri Qəhrəmandır kitabı arzusunda olduğumuz zəfəri ölümün gözünə dik baxmaq cəsarətləri ilə bizə ərmağan edən, bu zəfərlə bizə baş ucalığı, yurdumuza şərəf gətirən dənizçilərin şücayətini unutmamaq, gələcək nəslə çatdırmaq kimi xoş bir niyyətlə qələmə alır.